Qətl törətməkdə təqsirləndirilərək həbs olunan meyxanaçı Rəşad Dağlı ilə ailəsi sabah görüşəcək. Yeni Sabah az xəbər verir ki, hazırda Bakı İstintaq Təcridxanasında saxlanılan meyxanaçı ilə ailə üzvlərinin görüşünə icazə verilib. Qeyd edək ki, bir neçə gün əvvəl Rəşad Dağlı Qaradağ rayonu Lökbatan qəsəbəsində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 121-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib.